Millet vəkili Azay Quliyev özünün şəxsi Facebook profilində Bakıda Avropa Şurası Parlament Assambleyasının büro iclasında qurumun vitse-spikeri Fransalı René Rukenin Azərbaycanın işğal edilmiş ərazilərinə etdiyi qanunsuz səfərə görə ölkəmizə buraxılmaması, müzakirəyə çıxarılması və təşkilatın 2 il ərzində komitələrinin Azərbaycanda nəzərdə tutulan iclaslarını keçirməmək barədə qərar qəbul etməsinə münasibət bildirib. Millet vəkili qeyd edib ki, Azərbaycanın ərazi bütövlüyünü tanıyan və Ermənistanın işğalçılıq siyasətini pisləyən Aşbanın belə bir qərar verməsi təəssüf hissi doğurur və ədalətli hesab edilebilmez. Çünkü Azerbaycan BMT tarafından resmen tanınmış, sərhədlərinin kiminsə kobud şekilde pozmasına ve her hansı bir şəxsin öz arasında qanunsuz olarak daxil olmasına biganə qala bilməz. Bu cür sərhəd pozucularının cəzalandırılması ve adlarının qara siyahıya salınması təbii qarşılanmalıdır. Bu yaxınlarda ATƏT Parlament Assambleyasının Almanya ve Fransa'dan olan bəzi deputatları da eyni qanunsuz hərəkətə yol verdiyindən qurumun gələn ay Bakıda keçiriləcək 23-cü sessiyasında iştirak etmək məqsədilə viza almaq tələblərinə rədd cavabı verilmişdi. Lakin Aşbadan fərqli olarak ATƏT Bakıda keçiriləcəyi tədbiri təxirə salmadı və uzun müzakirələrdən sonra Azərbaycanın haqlı tələbini qəbul etdi. Həmin deputatlar Azərbaycanın işğal olunmuş ərazilərinə etdikləri səfərin qanunsuz olduğunu etiraf etdilər və ölkəmizdən rəsmən üzr istədilər. Onların üzr haqlığı nəzərə alındı və sessiyada iştirak etmək üçün viza istəkləri təmin edildi. Belə bir qərarın qəbulundan sonra həm Azərbaycan, həm də ATƏT qazandı. Təəssüf ki, Aşbanın bürosu bu cəsarəti nümayiş etdirə bilmədi. Ancaq heç kimin şübhəsi olmasın ki, Avropa Şurasına sədrlik etdiyi dövrdə xüsusi məqsədlərə hesablanmış belə bir qərarın qəbul edilməsinin Azərbaycan heç nə itirməyəcək. İtirən tək tərəf varsa, o da Aşbanın özü olacaq.